Fələstin ilə İsrail arasında gərginlik davam edir. Mayın 11-dən 12-sinə keçən gecə Qəzza zolağından İsrailə, eləcə də İsraildən Fələstin ərazisinə raket zərbələri indirilib. Bunu Reala açıqlamasında hazırda gərginliyin vətəndaş müharibəsi həddinə çatdığı İsrailin Lod şəhərinin sakini Rita Asafova deyib. Təəssüf ki, bizdə indi İsraildə vəziyyət o qədər də yaxşı deyil. Yaxşı olacağına ümid edirik. Biz gecəni sığınacaqlarda keçirmişik. İsrailin demək olar ki, yarısı sığınacaqlardadır. Çünki mərmilər atılır, həyəcan siqnalları verilir. Bu, qətiyyən ürək açan vəziyyət deyil. Biz hər şeyin yaxşı olacağına ümid edirik. Biz hər şeyin yaxşı olacağına ümid bəsləyirik. Belə güclü münaqişə olmamışdı. Ümid edirik ki, məsələ sülh yolu ilə öz həllini tapacaq. Qeyd edək ki, İsrail ilə Fələstin arasında sonuncu dəfə geniş hərbi qarşıdurma 2014-cü ildə baş vermişdi. İsrailin əsas hava limanı Ben Gurion hazırda işini dayandırıb. Raketlərin bəziləri Eylat və Aşkelon şəhərləri arasındakı boru kəmərinə dəyib.